Universiteti magistr pilləsinə tələbə qəbul edir. İmtihanın ikinci mərhələsini keçənlər ixtisaslarına dair biliklərini Qafqaz Universitetində inkişaf etdirə bilərlər. Magistr olma haqqı qazananlar iyunun 22-si ilə 25-i arasında seçim edəcəklər. Qafqaz Universiteti 17 ixtisas üzrə magistr qəbul aparacaq. Universitetə 160 nəfərlik magistr kontingenti verilib. Qafqaz Universitetinə 160 yer ümumi şəkildə ayrılmışdır. Bunlardan 60 nəfəri dövlət sifarişi əsasında təhsil alacaqlar. Universitetin ən böyük yeniliyi magistrlara Birləşmiş Ştatların Troya və İsveçin Chalmers IT Universiteti ilə əməkdaşlığıdır. Qafqaz Universitetində təhsil alan magistrlar adı çəkilən universitetlərin diplomunu da ala bilərlər. Burada tətbiq olunan tədris planları tamamilə İsveçli mütəxəssislər tərəfindən hazırlanmış. Onların tətbiq etdikləri təhsil proqramı həyata keçiriləcəkdir. Keçirilir və imtihanın nəticələri də yenə İsveçli müəllimlər tərəfindən, eyni zamanda Azərbaycanlı mütəxəssislər tərəfindən yoxlanılır. Və şübhəsiz ki, bu artıq İsveçə getmədən bilavasitə Qafqaz Universitetində də həmin proqram üzrə məzun olmaq imkanı verəcəkdir. Daha bir üstünlük isə yüksək balla magistr olmaq haqqı qazananlara Qafqaz Universitetinin təqaüd verməsidir. Tələbələrə, magistrlərə təqaüd ödənilməsi də nəzərdə tutulmuşdur. Ancaq bu, təbii ki, müəyyən sayda olacağına görə müsabiqə yolu ilə təsbit ediləcəkdir.